Bala delfin. Xəfif yaz küləyi dalğaları sahilə tərəf qovurdu. Bir neçə delfin şən səslər çıxararaq dalğaların üzərində atılıb düşürdü. Uzaqdan mühərrikli qayıq göründü. Delfinlər qayığı görəcək ona tərəf üzməyə başladılar. Qayığı dövrüyə aldılar. Qoca balıqçı gətirdiyi balıqları onlara tərəf uzatdı. Delfinlər qəribə səslərlə sanki qocanı salamladılar və balıqları onun əlindən alıb yedilər. Qoca balıqçı delfinlərlə sağollaşıb mühərriki işə saldı. Qayıq yerindən tərpənəndə delfinlər həmişəki kimi cərgələnib qayıqla yarışa başladılar. Onlar gah qayığın yanı ilə üzür, gah da önünə keçib suya baş vurur, şən səslər çıxarırdılar. Birdən bala delfin sürətlə gedən qayığa çırpılıb yaralandı. Bunu görən balıqçı özünü suyun üzərində hərəkətsiz qalan delfin balasına yetirdi. Ətrafındakı delfinlər elə bil haray qoparır, nalə çəkirdilər. Yaralı delfinin anası isə burnunun ucu ilə ona toxunub yanıqlı səslər çıxarırdı. Elə bil gözləri ilə qoca balıqçıya yalvarır, balamı xilas et, deyirdi. Qoca üzünü ana delfinə tutub, sənə söz verirəm, balanı sağ-salamat sənə qaytaracağam, deyib mühərriki işə saldı və yaxınlıqdakı delfinariyə yollandı. Ora qocanın tək ümid yeri idi. Qızı Darya orada delfin tərbiyəçisi idi. Ana delfin yaralı balasının arxasınca baxıb haray çəkir, özünü sahilə atmaq istəyirdi. Yanındakı delfinlər isə onun qarşısını kəsib nəsə deyirmiş kimi qəribə səslər çıxarırdılar. Ertəsi gün hovuzun bir küncünə sığınmış bala delfin gözünü açıb qorxu, təəccüb dolu nəzərlərlə ətrafa baxdı. Birdən ona elə gəldi ki, anasının səsini eşidir. Sevindiyindən atlanmaq istədi, amma bacarmadı. Səsini yüksəldib elə bil, ana, mən buradayam, dedi. Bütün gecəni sahildə dayanıb, ümidlə balasını səsləyən, onu gözləyən ana delfin, balasının səsini eşidəndə suyun üzündə rəqs edirmiş kimi dövrələr vurmağa başladı. Beləcə aylar ötdü. Bu müddətdə balıqçının qızı Darya bala delfinin qayğısına qalırdı. Bala delfin çətin günlərində yanında olan Daryaya xüsusi məhəbbət bəsləyirdi. Təlim zamanı onun bütün tapşırıqlarını yerinə yetirirdi. O, nimçədən səliqə ilə balıq götürüb yeməyi, yanan şamı söndürməyi, voleybol oynamağı, rəqs etməyi öyrənmişdi. Artıq onu delfinariyə gələn qonaqların qarşısına çıxarırdılar. O hamının sevimlisinə çevrilmişdi. Sahildə böyük izdiham vardı. Qoca balıqçı delfini anasına təhvil verəcəkdi. Hamı həmin anı səbirsizliklə gözləyirdi. Darya göz yaşları içində son dəfə dostunu qucaqlayıb burnunun ucundan öpdü. Delfin heç nə başa düşmür, çaşqın-çaşqın ağlayan Daryaya baxırdı. Delfin birdən anasının səsini eşitdi. O da qırıq-qırıq səslər çıxarmağa başladı. Qoca balıqçı üzünü qürurla ana delfinə tutub, mən sözümü tutdum, balanı sağ-salamat gətirdim, dedi. Ana delfinin kiçik gözlərində minnətdarlıq dolu bir ifadə vardı. O burnunu balasının burnuna toxundurub əzizləyirdi. Bala delfin sanki birdən ayıldı və delfinlərdən ayrılaraq özünü sahilə, qumların üzərinə tulladı. Bu mənzərədən hər kəs dəhşətə gəlmişdi. Darya tez özünü çatdırdı. Onu qucaqlayaraq, niyə belə etdin axı, yaralanarsan, deyib ağlamağa başladı.
Bala delfin isə çırpınaraq həyəcanlı səslər çıxarırdı. Adamlar delfini çəkib suya saldılar. Amma o, Daryanın getmək istədiyini görəndə yenə sahilə atıldı. Burnunu Daryanın üzünə sürtüb, körpə kimi qığıldadı. Sanki deyirdi, məni qoyub getmə.